Müəlliflik hüququ ümumiyyətlə çox mürəkkəb məsələdir. Onun çoxlu parametrləri, çoxlu amilləri var. Kitab nəşri sahəsində isə xüsusilə mürəkkəb məsələdir. Yəni, dediyim kimi, hər bir kitab müəllifin əsərindən başlayır və müəllif əsərini nəşriyyata təqdim edəndə onunla müqavilə bağlanır. Bu, müəllif müqaviləsi adlanır. Çox zaman, yəni normal qayda belədir ki, müəllifə mükafat olaraq royalty verilir. Yəni ki, hər bir kitabın satışından faiz verilir. Bu, müxtəlif yerlərdə təxminən 7%-dən 15%-ə qədər bir rəqəmdir. Və bu müəlliflik hüququ bağlanarkən, müəllif daha doğrusu müqaviləsi bağlanarkən bir çox məqamlar nəzərə alınır. Adətən müəllif müqaviləsində ilk növbədə əsərdən istifadə üsulu qeyd olunur. Əsərdən istifadə üsulu nə deməkdir? Ümumiyyətlə, müəllif hüququ, onun iki tərəfi var: maddi hüquq və mənəvi hüquq. Mənəvi hüquq heç kimə verilmir və heç kimə satılmır. Bu o deməkdir ki, əgər bu kitabın müəllifi X-dirsə, o həmişə X olaraq qalacaq. Yəni, heç kim müəllifin yerinə Y yaza bilməz. Ancaq ki, maddi hüquqlarını o kiməsə tapşıra bilər. Yəni ki, mənim yaratdığım bu əsərdən bir və ya bu və ya digər nəşriyyat müəyyən yolla istifadə edib gəlir gətirir və mənə də gəlir verir. Bu istifadə üsulları dediyim kimi müxtəlifdir. Bu əsərin nəşridir. Bu əsərin ola bilsin tərcüməsidir, yenidən işlənməsidir. Tutaq, internet vasitəsilə yayımıdır, dövrü mətbuatda yayımıdır. Bütün bunlar mütləq müəllif hüququnda, müəllif müqaviləsində qeyd olunur. Bəzən elə olur ki, nəyisə qeyd eləmək nəşriyyat və yaxud da müəllif unudur, ondan sonra çox bunun ziyanını çəkir. Müəlliflik hüququnun pozulması halları plagiat və yaxud piratçılıq adlanır. Plagiat nə deməkdir? Müəllifin yaratdığı əsərdən başqa bir müəllif və yaxud nəşriyyat istifadə edir digər bir əsərdə, yəni ona istinad eləmədən. Piratçılıq isə, piratçılıq nəşriyyatın buraxdığı kitabı icazə olmadan başqa nəşriyyat və yaxud mətbəə tərəfindən çoxaldılıb satışa verilməsidir. Hər iki halda, yəni daha doğrusu ikinci halda çıxan kitab o kontrafakt məhsul sayılır və sözsüz ki, qanunvericiliklə buna yol verilmir. Digər tərəfdən onu da qeyd eləmək lazımdır ki, nəşriyyatın o gəlir sahələrindən biri yalnız kitabın satışı deyil, eyni zamanda kitaba olan müəlliflik hüququnun satışıdır. Adətən sərgilərdə, beynəlxalq sərgilərdə və s. Kitaba olan müəlliflik hüququnu da satışa çıxardırlar. Bu deməkdir ki, yəni nəşriyyat bu kitabın müəlliflə müqavilə bağlayarkən yalnız öz ərazisində, həmin ölkədə deyil, xaricdə də onun satış hüququna malikdir və beləliklə müəyyən sərgilərdə həmin kitabı başqa nəşriyyata sata bilər ki, o tərcümə eləsin də öz ölkəsində onu yaysın. Və beləliklə müəlliflik hüququnun belə çox şaxəli bir sahədir, bundan saatlarla danışmaq olar.